Koronavirus pandemiyası ilə bağlı vəziyyətə də nəzər salaq. Ölkəmizdə son sutkada koronavirus infeksiyasına 2163 yeni yoluxma faktı qeydə alınıb, 2251 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə COVID-19-a yoluxan 32 nəfər vəfat edib. İndiyənə qədər ölkəmizdə ümumilikdə 296374 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 260193 nəfər müalicə olunaraq sağalıb, 4077 nəfər vəfat edib. Aktiv xəstə sayı 32104 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi məqsədi ilə 13478, ötən müddət ərzində isə ümumilikdə 3 milyon 82157 test aparılıb.